Bölgə başçısının tapşırığına əsasən əhalinin ərzaq məhsulları ilə təminatının yaxşılaşdırılması və əlverişli qiymətə almaq imkanının yaradılması məqsədilə bayram yarmarkaları təşkil olunur. Ağstafada təşkil olunan belə bir məkandakı ab-hava əsl bayram ahəngi yaradıb. Ağstafa Agroparkda açılan kənd təsərrüfatı məhsullarının satış yarmarkasına kənd təsərrüfatı naziri İnam Kərimov da baş çəkib, qiymətlərlə satılan məhsullarla maraqlandı. Qiymətə təklif olunur. Yarmarkanın keçirilməsində məqsəd region əhalisinin bayram ərəfəsində kənd təsərrüfatıdır. Əsas məqsəd məhsul bolluğunu təmin etməkdir, qiymətlərin aşağı salınmasını təmin etməkdir və çox sevindirici haldır ki, bu yarmarkalardan biri də hal-hazırda Ağstafada fəaliyyət göstərir. Çox gözəl təşkil edilmiş yarmarkada həm qiymətlər sərfəlidir, həm də ki, məhsullar çox keyfiyyətlidir və yəqin ki, alıcılarımız da bundan məmnundur. Novruz atributları ilə milli aurada bəzədilmiş ərazidə kənd təsərrüfatı məhsulları, müxtəlif çərəzlər, ət və süd məhsulları, həmçinin fəsfutlar güzəşli şərtlərlə alıcılara təklif olunur. Yağ almışıq, qaymaq almışıq, süd almışıq, meyvə alırıq, hər şey yaxşıdır, qiymətlər də yaxşıdır, keyfiyyət də yaxşıdır. Süd aldıq, qatıq aldıq, meyvə aldıq, ondan sonra bazardan fərqlidir. Gəlmişəm, yaxşıdır. Sümüksüz 9, sümüklü 8 çox yaxşıdır. Qane eləyir. Hələ gəlmişəm, baxacağım, görüm nə var. Hər şey almaq istəyirəm. 16-21 mart tarixlərində fasiləsiz olaraq davam edəcək yarmarkamız. Hər gün saat 9-dan 15:00-dək əhalinin xidmətindəyik. Məhsulların qiyməti topdan satış qiymətindən 20%, bazar qiymətlərindən 30-40% ucuz qiymətə təklif olunur. Ət və süd məhsulları və günəbaxan Ağstafa Aqroparkın, yəni cəmiyyətin öz məhsullarıdır. 100-ə yaxın çeşiddə məhsul çıxarılıb yarmarkaya. Yarmarka müddətində əhalinin rayon mərkəzindən yarmarkanın keçiriləcəyi məkana gediş-gəlişi təmin etmək üçün Ağstafa Aqroparkın nəqliyyat vasitələri hər gün ödənişsiz olaraq əhaliyə xidmət göstərir. Yarmarka müddətində Ağstafa Aqroparkda konsert proqramı da təqdim olunacaq. Heydər Məmmədov, Əmirə Rəhimova, Anar Sərvaz, ATV Xəbər.